Həmişə qarnında ağrı hiss eləyən Sancu Bagat hamilə kimi görünən hindli adam idi. 36 yaşında adi xəstəlik üçün həkimə getdiyi zaman qəribə xəbərlə qarşılaşdı. Həkimlər şiş gözləyərkən adamın göbəyində əlləri, ayaqları, hətta cinsiyyət orqanı belə olan adama oxşayan bir cisim olduğunu gördülər. Bu xəstəlik döl içində döl adlanır. Yəni, anası Sancu Bagada hamilə ikən, onun əkiz qardaşına da hamilə imiş. Ancaq əkiz qardaşının dölü onun qarnına yerləşmiş və orada həbs olunmuşdu. Sancu Bagada ömür boyu əkiz qardaşını qarnında daşıyıb və onu bir parazit kimi qidalandırmışdır. Qazaxıstanın 680 nəfər yaşayan Kalaçi kəndində 4 ildir çox qəribə yuxu xəstəliyi baş verir. Kəndlilər günün hər hansı təsadüfi saatında heç bir səbəb olmadan qəflətən yatırlar və heç bir səbəb tapıla bilmir və bir neçə gün oyanmırlar. Gün içərisində işləyərkən birdən yuxuya gedən insanlar bəzən bir neçə saata, bəzən də bir neçə günə qədər oyana bilmirlər. Sonra isə şiddətli baş ağrısı ilə oyanıb, qısa müddətli yaddaş itkisi ilə qorxunc qarabasmalar görürlər. Keçmişdə bu yuxu xəstəliyinə yoluxmuş bir insan ölü zənn edilib bastırılmışdı. Bu xəstəliyə tibbi axtarışlarda heç bir çarə tapılmadığı üçün alimlər xəstəliyin 600 metr yaxınlıqda olan Sovet vaxtından qalmış köhnə radioaktiv uraniyum mədəninin qaynaqlı olduğunu düşünürlər. İnsan bədəni kosmosda qəribə reaksiyalar verir. Məsələn, dünyada insan bədəni CD kisəsinin 1/3 hissəsi dolduğu vaxt bizi CD-yə getməyimiz barəsində xəbərdarlıq edir. Amma kosmosda mayələr CD kisəsinin hər tərəfinə yayılacağı üçün bədənimiz bizi CD kisəmizin tamamilə dolub şişdiyi vaxt xəbərdarlıq edəcəkdir. Dünyada vacib olan yatmaq belə kosmosda düzgün edilməzsə, insanı öldürə bilər. Çünki ağırlıq qüvvəsi olmadığından ağzımızdan çıxan karbon qazı dünyadakı kimi uçub dağılmayacağı üçün başımızın ətrafına yığılıb bizi boğa bilər. Kosmosdan danışmışkən, bu vaxta qədər dünyadan kosmosa xeyli peyk göndərmişik. Bu peyklər, bu vaxta qədər meteorlar və ya bir-birləri ilə toqquşub minlərlə parçaya bölündü və 600 mini keçmiş bu parçalar saatda 25 min kilometr sürət ilə dünya ətrafında dövr edirlər. Balaca bir boya damcısı belə bir sürətlə kosmik gəmisini dağıda bilər. Hal-hazırda kosmosa peyikləri göndərməyi dayandırmasa, vəziyyət getdikcə pisləşəcək. Çünki göndərdiyimiz peyklər hələ də bir-birləri ilə toqquşurlar və daha da çoxalırlar. Əgər çarə tapmasaq, o qədər çoxalacaqlar ki, kosmosa getmək və yaxud da peyk göndərmək çox riskli olacaq. Oxfordda başladılmış insanların gələcəyi haqqında arayışda insanların 2100-cü ilə qədər 19% ehtimalla yox olunacağı bildirilir. Bunların səbəbi isə texnologiyanın dayanmadan inkişafı və hər kəs üçün mövcud hala gəlməsidir. Belə ki, hal-hazırda internetdə Ebola kimi virusların kodunu yükləyib, 3D printerlərin bir az da inkişafını gözləyib, öz viruslarımızı düzəldə və ya yoluxucu xəstəlikləri yaya bilərik. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın.